Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyevə 90-cı saylı Bərdə şəhər seçki dairəsindən namizəd Ərəsdin Əlioğlu Baxşəliyev tərəfindən müraciət. Cənab Prezident, son kadr yenilənmələrinizi islahatların başlanmasına yönəl addım kimi qəbul etdik. Çünki bu vurğunu siz özünüz etmişdiniz. Bugün isə tarixi imtihan fonunda paradoksal bir hal yaranıb. İslahatçı, konstruktiv mövqeyli məmur kimi tanıtdırılan Prezident Administrasiyasının yeni rəhbəri Samir Nuriyev ilə bağlı xoşa gəlməyən məqamlar barədə iddialar var. Namizədliyimi irəli sürdüyüm Bərdədə cəmiyyət arasında belə bir fikir yayılıb ki, 90-cı saylı Bərdə şəhər seçki dairəsindən deputatlığa namizəd Fatma Yıldırım, Prezident Administrasiyasının yeni rəhbəri cənab Samir Nuriyevin yaxın adamıdır və o, onun dəstəyi ilə hökumətin administrativ resurslarından istifadə edərək qeyri-sağlam seçki rəqabəti aparır. Cənab Prezident, Bərdə rayonunda seçki qanunvericiliyi çobudcasına pozulur. Konkret olaraq, Azərbaycan Respublikasının seçki məcəlləsinin 2.6.7, 2.6.10, 2.6.14, 2.6.15, 2.6.16 və digər maddələr çobudcasına pozulur. Seçki məcəlləsinin 88-ci maddəsinin müvafiq maddələrinə əsasən adı keçən şəxsin namizədliyi ləğv olunmalı olduğu təqdirdə barəsində gərəkən tədbirlər, təəssüflər olsun ki, hələ də görülməməkdədir. Fikirlərimi əsaslandırmaq üçün aşağıdakı amilləri xüsusi olaraq diqqətinizə çatdırıram. Bərdə rayon icra başçısı Vidadi İsayev səlahiyyət hədlərini aşaraq Fatma Yıldırıma dəstək sübutunda seçki prosesinə gizli və açıq formada müdaxilələr edir. Hamımız isə yaxşı bilirik ki, icra başçısı ən azı özündən 1 və ya 2 pillə yuxarı administrativ amirlikdən göstəriş almasa, onun belə hərəkətlərə yol verməsi mümkünsüzdür. Və məhz bu durum cəzasızlıq prizumunun arxençilik psixologiyasından irəli gəlir. 93 saylı Bərdə şəhər seçki dairəsindən namizəd Fatma Yıldırımın ciddi qanun pozuntularına yol verməsi ilə bağlı Mərkəzi Seçki Komissiyasına müraciət etsən də, təəssüflər olsun ki, mövcud müraciətimə cavab olaraq gərəkən cəza tədbiri görülməmiş, əvəzinə sadəcə xəbərdarlıq edilməklə şəxsimə qarşı aldacı münasibət sərgilənmişdir. Praktikada isə ötən seçkilərdə şahidi olduğumuz məqamlar var və bu məqamlar onu deməyə əsas verir ki, oxşar addımları atmış namizədlərin haqlı olaraq qanunlar əsasında namizədləri dərhal ləğv olunmuşdur. Fatma Yıldırımı olan bu istisna münasibətdə Mərkəzi Seçki Komissiyası tərəfindən onun qanun pozuntularına qarşı sərgilənən effektsiz xəbərdarlıqda cənab Samir Nuriyev ilə bağlı mövcud iddiaların əsasız olmadığını bir daha ortaya qoyur. Namizədliyin qeydə alınması prosesində rayon administrasiyası imkanlarının istifadə olunması, görüşlərinə məcburi şəkildə icra rəhbərliyindən bu və ya digər formada asılı olan sakinlərin gətirilməsi kimi faktlar əsaslı nöqsanlar olsa da, seçkinin taliyini həll edən belə bir məqam kəskinliklərə görə daha qabarıq görsənməkdən. Belə ki, xanım Fatma Yıldırım tərəfindən Bərdə rayonunun Cümalar kəndində yolun təmir olunması, Bərdədə şəhid ailələrinə ərzaq yardımlarının paylanması və bu qəbildən olan digər vasitələrdən istifadə seçicinin rəsmən aldadılması onun satın alınmasıdır. Belə hallar isə Azərbaycan Respublikasının seçki məcəlləsinə görə yol verilməzdir. Mərkəzi Seçki Komissiyası tərəfindən xəbərdarlıq almasına baxmayaraq 03-02-2020 tarixində Bərdənin Qırmızı Samux kəndində kənd icra nümayəndəsi və bələdiyyə təmsilçisi məcburi şəkildə kənd orta məktəb müəllimlərini Fatma Yıldırımın görüşlərinə çıxmağa təhrik etmişdi. Bu azmış kimi, görüş dərs saatlarına düşdüyündən şagirdlər belə tədbirə qatılmağa məcbur edilmişdilər. Bu fakt isə bir daha onu göstərir ki, Mərkəzi Seçki Komissiyasının xəbərdarlığına məhəlin qoyulmaması adı gedən bu xəbərdarlığın aldadıcı xarakter daşımasından irəli gəlir. Əgər deyildiyi kimi, Fatma Yıldırım, Samir Nuriyevin administrativ imkanlarına güvənərək bunları edirsə, xüsusən də sizinlə birbaşa təməz səlahiyyətlisinin indiyə qədər müşahidə olunmuş ölkə daxili ictimai-siyasi münasibət böhranı yaradan məmurların etdiklərini təkrarlayırsa, o zaman sual verirəm. Hansı yumuşalmadan və hansı yeniliklərdən söhbət gedə bilər? Hansı ki, adı çəkilən bu vəzifə, elə bir mahiyyət daşıyır ki, administrasiya rəhbərinin hərəkəti, sözü, qərarları nəinki hökumətin, hətta birbaşa prezidentin iradəsinin əksi olaraq bilinir. Cənab Prezident, Azərbaycan cəmiyyətində konkretləşmiş belə bir baxış var. Vəzifəyə təyin olunmasından 2 ay keçməmiş, vəzifəyə təyin etdiyiniz şəxs
ölkə gündəminin bu dönəmdə belə bir qanun pozuntusu ilə fəaliyyətə başlayırsa və yaddaşlara bu şəkildə həkk olunursa, o zaman o şəxsin gələcək konstruktiv fəaliyyətinə inam da təbii ki, mümkünsüz kimi görünür. Əgər müraciətin bütün instansiyalar üstünə şəxsən sizədirsə, o zaman qanun tələblərinin yerinə yetirilməsində şəxsinizdən istəyirəm. Hörmətlə.